Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi ilə güclü Azərbaycan ordusu özünün qüdrəti ilə müstəqil dövlətimizin tarixinə parlaq, qürur verici, şanlı səhifə yazdı. 30 illik həsrətdən sonra doğma torpaqlara qovuşmaq naminə düşmən üzərində əzimli qələbə qazandıq. Bununla da Müzəffər Ali Baş Komandan və güclü ordumuz xalqımızı arzu və istəklərinə qovuşdurdu. O, xalqın birmənalı şəkildə dəstəklədiyi, etimad göstərdiyi və etibar etdiyi liderdi. Öz sevgisini, qismətini vətən uğrunda qurban verən 1-ci Qarabağ müharibəsində şəhid olmuş Xalid Quliyevin həyat yoldaşı, əməkdar artist Aybəniz Haşimova da ordumuzun zəfər qələbəsinə bugün ən çox sevinənlərdəndir. Çünki şəhidlərimizin qisası alındı, onların qanı yerdə qalmadı. İnanırdım ki, qələbə çalacaq. Buna tam əmin idim. Və mənim ən çox da xoşuma gələn o idi ki, Ali Baş Komandan əskərlərimizin yanındaydı. Döyüş bölgələrinə gedirdi. Bilirsiniz, bu nə qədər təhlükəli idi. Sərkərdənin öndə olması, əskərinin yanında olması o çox vacib idi. Həmi vacib idi, həmi təhlükəli idi. Amma o buna sinə gəldi və hər dəfə Azərbaycan bayrağını işğaldan azad olmuş torpaqlarımızda ucaldanda mən Allaha əlimi açıb, şükür Allaha, şükür bugünümüzə dedim. Və çox təşəkkür edirəm. Bütün həyatı mənim kimi, taleyi mənim kimi parçalanmış xanımlar adından ona minnətdaram. Əməkdar artist bildirir ki, 44 günlük zəfər müharibəsinin qələbə ilə bitməsi məhz Ali Baş Komandanımızın rəhbərliyi altında birləşərək dəmir yumruq olmağımızdır. Bu xoşbəxtliyin içində öz həyatını qurban verən şəhidlərimizə minnətdaram. Onların ruhu qarşısında baş əyirəm. Onlara qurban olum deyirəm. Qazilərimizə, döyüşdə canını fəda edən, sağlamlığını fəda edən oğlanlarımıza, igid oğlanlarımıza ömrümün axırına qədər minnətdaram. Və təbii ki, başda da əmr verənimiz, düzgün istiqamət verənimiz Ali Baş Komandana təşəkkür edirəm. Biz özümüzə güvəndik, biz öz silahımıza güvəndik, biz öz beynimizə güvəndik. Çünki bizim düşünən beynimiz, bizim Ali Baş Komandan uzaq görən siyasəti ilə bu qələbədə qalib gələcəyinə əmin idi və bunu bütün dünyaya ispat etdi və sübut etdi. Xalq artisti Brilliant Dadaşova isə hesab edir ki, Prezident İlham Əliyev tarixi qələbəni qazanaraq ata vəsiyyətini yerinə yetirdi. Azərbaycan xalqının qəhrəmanlıq salnaməsini yaradan Prezident İlham Əliyev xalqın əsrlər keçsə belə unuda bilməyəcəyi qəhrəmanına çevrildi. İlham Əliyevin ilk seçkilərində biz Gədəbəyə getmişdik. Dəhşət dərəcədə bir soğuq vardı dağ tərəfdə. Biz də maşınla gedirik, göz gözü görmür, duman, belə bir addımımızı görə bilmirdik. Mən səhnəyə çıxanda bir dənə günəş çıxdı. Çox belə indi də inanın ki, mənə belə çox, belə dəhşət dərəcədə mən öz hisslərimə inanan insanam. O anda elə bil ki, mənim ürəyimdə bir ümid yalandı ki, çox işıqlı, gözəl bir günlər yaşadacaq bu insan bizə. Və yenə də ağlıma gəlməzdi ki, bizim torpaqlarımız nə vaxtsa qayıdacaq. Amma o günəşin çıxmağı İlham Əliyevin seçkilərində, o soyuq havanın içində, o yağışın buludun arxasından bir belə yaydakı kimi bir günəşin çıxmağı bir möcüzə idi. Prezidentimiz, Ali Baş Komandanımızın sayəsində, onun müzəffər ordusu, şanlı ordusu sayəsində bizim üçün bu il çox gözəl bir il oldu. Yəni Azərbaycan xalqı 2020-ci ili qızıl hərflərdən öz tarixinə yazdı. Xalq artistinin sözlərinə görə, 30-də yaxındır işğalda olan torpaqlarımızın geri qayıtması bütün Azərbaycan xalqının ən böyük xoşbəxtliyi oldu. Bizim prezidentimizin Rusiya televiziyalarında olan çıxışlarına daha çox mən fikir verirdim. Baxın, o talk show-larda, harada ki, dünya siyasətçi, politologları toplaşırdılar. Bizim cənab prezidentimiz dünya politologlarını heyran qoyurdu. Birincisi, ən başlıcası o, Qarabağ məsələsini dünya ictimaiyyətinin gündəminə gətirdi. Bu da çox böyük qüvvə tələb eləyir. Sonra da əlbəttə ki, Azərbaycan xalqı ilə
danışanda onun için daha rahatdır. Çünkü bu onun öz xalqıdır. Çünkü o Azərbaycanlıdır. Azərbaycan tərbiyəsi alıb, Azərbaycan mentaliteti ilə böyüyüb və bizim hisslərimizi o bilir. Yəni Azərbaycan xalqının təbii ki o onun öz xalqıdır. Öz dilimizdə tamamilə başqa, yəni öz xasiyyətimizə uyğun olan, onun öz xasiyyətinə də uyğun olan şəkildə danışırdı. Amma dünya siyasətçiləri ilə danışdığı vaxt əlbəttə ki o politoloqları heyrətə gətirirdi. Bu bilirsiniz nə deməkdir? O bizim ölkə başçımız və düşmən ölkənin başçısı. O, onların xislətini özündə göstərirdi, biruzə verirdi. Bizim də ölkə başçımız bizim müdrikliyimizi, bizim xasiyyətimizi, bizim savadımızı, səviyyəmizi, mədəniyyətimizi dünya ictimaiyyətinə nümayiş elətdirirdi. Prezident İlham Əliyev 2003-cü ildə qarşıya qoyduğu və bəyan etdiyi strateji hədəflərə nail olması üçün bütün səyləri göstərdi və Azərbaycanın ərazi bütövlüyünü təmin etdi.